Diqqətlə dinlə, çünki bu kiçik bir mesaj deyil və kənara qoyulmalı bir şey deyil. Ürəyinə dərindən bağlı bir insan var və indi o, sükutda idarə edə biləcəyindən daha böyük hala gəlmiş bir problemin içində dayanıb. Bu onun zehninə toxunur, onun dincliyinə toxunur və hələ bunu tam görürsən ya yox, bu sənə də toxunur. Səhnə arxasında nəsə dəyişir, həqiqi bir şey. Sən bunu artıq sakit anlarda, qəfil düşüncələrdə, heç bir aydın səbəb olmadan görünən o qəribə ağırlıqda hiss etmiş ola bilərsən. Bu hiss təsadüfi deyil, bu bir siqnaldır. Bu bağın önəmli bir mövsümdən keçdiyinin işarəsidir. Beləliklə, mənimlə qal. Çünki növbəti bir neçə dəqiqə ürəyinin sənə deməyə çalışdığı şeyi anlamağına kömək edə bilər. Bu hissəni buraxma. İndi baş verən bir dönüş nöqtəsinə çevrilə bilər. Sənə bağlı olan insan çaşqınlıq, təzyiq və artıq özündən gizlədə bilmədiyi emosiyalar daşıyır. Kənardan yaxşı görünə bilər, normal davranır ola bilər. Məşğul qalır və hər şey nəzarətdəymiş kimi danışa bilər. Amma dərində nəsə onu tutur və təxirə salmağa çalışdığı həqiqət qalxmağa başlayır. Bu an sənin diqqətini istəyir, panikanı yox. Sabitliyini istəyir, qorxunu yox. Çünki növbəti addım çox uzun müddət bağlı olan bir qapını aça bilər. Sənin insanın təkcə xarici təzyiqlə mübarizə aparmır. Daha çətin döyüş onun içində baş verir. Bu təhlükəsiz hiss olunan ilə doğru hiss olunan arasındakı döyüşdür. Uzun müddət müəyyən emosiyalarla üzləşmədən irəli getməyə çalışdı. Özünə məşğul qalmağın kifayət etdiyini söylədi. Özünə üzləşməkdən qaçdığı şeyi vaxtın düzəldəcəyini söylədi. Müəyyən xatirələri bastıra, müəyyən hissləri sustura və hələ də həyatı davam etdirə biləcəyinə inandı. Amma bəzi həqiqətlər bastırılmış qalmır. Bəzi emosiyalar daha güclü qayıdır. Bəzi bağlar məsafə və sükut arasından belə danışmağa davam edir. O indi məhz bu nöqtədədir. Bir zamanlar qaçdığı düşüncələr hər uzun günün sonunda onu gözləyir. Görməzdən gəlməyə çalışdığı hisslər daha bərkdən səslənir. Ürəyi zehninin artıq qaçınıla bilməyəcəyi suallar verir və bu gərginlik yaradır. Bir tərəfə aydınlıq istəyir, digər tərəfə hələ də dürüstlüyün tələb edə biləcəyindən qorxur. Bir tərəfi daha yaxına getmək istəyir, digər tərəfə ağrını xatırlayıb geri çəkilir. Əgər son vaxtlar onun enerjisi qarışıq hiss olunubsa, səbəb budur. Bir gün orada, ertəsi gün uzaq görünürsə, səbəb budur. Bu həmişə qayğı göstərmədiyi üçün deyil. Bəzən dərindən qayğı göstərdiyi, amma hələ o həqiqətin içində necə sabit qalacağını bilmədiyi üçündür. Dinləməyə davam et. Çünki bu göründüyündən daha önəmlidir. Mübarizə boş deyil, təzyiq mənasız deyil. Onu artıq təxirə sala bilməyəcəyi bir ana doğru itələyir. Kənardan tam mənzərəni görə bilməyə bilərsən, amma bu heç nə baş vermədiyi demək deyil. Ən önəmli dəyişikliklərin bəziləri heç kim onları izləyə bilmədiyi zaman başlayır. Kök ağac görünmədən əvvəl böyüyür. Təməl ev dayana bilmədən əvvəl qurulur. Və ürək çox vaxt hərəkətlər bu dəyişikliyi görünən edə bilmədən çox əvvəl dəyişir. Sənin, insanın indi o gizli mərhələdədir. Bir zamanlar rahat hiss olunan şeyin artıq dinclik vermədiyini görməyə başlayır. Köhnə diqqət yayındırıcılar gücünü itirir. Asan bəhanələr artıq inandırıcı deyil. Emosiyalarından qaçmasına kömək edən rutinlər artıq əvvəlki kimi işləmir. Daha dərin bir şey diqqət istəyir. Daha dərin bir şey dürüstlük istəyir. Və dürüstlük həmişə bir həyatın istiqamətini dəyişir. İnsan inkar etdiyi şeyi aydın görəndə artıq tam şəkildə oynamağa geri dönə bilmir. Buna görə içində narahatlıq artıb. Buna görə müəyyən düşüncələr təkrar qayıdır. Buna görə bu bağ başqa yerə fokuslanmağa çalışsa belə zehnindən keçməyə davam edir. Bəlkə sən də bu cəzbi hiss etmisən. Bəlkə müəyyən xatirələrin xəbərdarlıq olmadan qayıtdığını, müəyyən işarələrin əvvəlkindən daha bərkdən hiss olunduğunu, ürəyinin eyni hissə davamlı qayıtdığını görmüsən. Bunu görməzdən gəlmə. Bunun içində torpaqlı qal. Burada hərəkət var, sakit hərəkət bəli, amma həqiqi hərəkət. Və daxili dəyişiklik başlayanda xarici dəyişiklik adətən onu izləyir. Hətta özünü göstərmək üçün biraz vaxt tələb etsə belə. İndi sənin rolun cavabları məcbur etmək deyil. Aydınlıq hazır olmazdan əvvəl onun ardınca qaçmaq deyil. Qeyri-müəyyənlik narahat hiss olunduğu üçün nəticələr yaratmaq deyil. Sənin rolun həqiqət səthə çıxarkən sabit qalmaqdır. Bu əsl gücdür. Səsli güc yox, dramatik güc yox, sakit güc. Emosiyalar qalxanda sakit qalan güc. Cavablar gecikdiyi üçün çökməyən güc.
Hekayə bitmədən qorxunun onu yazmasına icazə verməyən güc. Bu mövsüm hər ikinizə önəmli bir şey öyrədir. O hesabatlılığı öyrənərkən sən səbri öyrənirsən. O dürüstlüyü öyrənərkən sən etibarı öyrənirsən. O cəsarəti öyrənərkən sən emosional tarazlığı öyrənirsən. Bu dərslər asan deyil, amma dəyərlidir. Çoxu mənalı bağları çox erkən reaksiya verdikləri üçün itirir. Çoxu qorxunun müdriklikdən daha bərkdən danışmasına icazə verir. Çoxu proses qarışıq hiss olunduğu üçün önəmli bir şeydən uzaqlaşır. Sən bu səhvdən çağırılırsan. Beləliklə ürəyin narahatdırsa nəfəs al. Zehnin qaçırsa yavaşla. Ən pisini düşünmək istəyinə qapılmısansa geri çəkil və yenidən dinlə. Bu, dincliyini qorxu ilə dağıtmaq mövsümü deyil. Bu, həqiqət işini görərkən dincliyini qorumaq mövsümüdür. Və əgər bu mesaj sənə xitab edirsə, sona qədər qal. Çünki sətin altında hələ də daha çox şey var. Həqiqət budur ki, sənin insanın yorulur, bitməmiş düşüncələri daşımaqdan yorulur, köhnə anları təkrar oynamaqdan yorulur, müəyyən emosiyaların artıq önəm daşımadığı kimi davranmaqdan yorulur, nə ola biləcəyini düşünməkdən yorulur, dərində önəmli bir şeyin həll olunmadan qaldığını bilməkdən yorulur. Bu cür yorğunluq güclüdür, çünki çox vaxt dəyişikliyin başlanğıcına çevrilir. İnsan yalnız müəyyən müddət qaçınmada yaşaya bilər. Ondan sonra qaçınma dürüstlükdən daha baha başa gəlməyə başlayır. Onun getdiyi nöqtə budur. Bunu hələ tam anlamaya bilər. Hələ tərəddüd edə bilər. Hələ əminlik və şübhə arasında irəli-geri hərəkət edə bilər. Amma içində bir xətt keçilir. Bir zamanlar qorumağa çalışdığı rahatlıq, qorxduğu həqiqətdən daha ağırlı hiss olunmağa başlayır. Bu böyük bir dəyişiklikdir. Və bu dəyişiklik başlayanda həyat gözlədiyindən daha sürətli hərəkət etmə meylindədir. Mümkünsüz görünən bir söhbət birdən baş verə bilər. Bastırılmış görünən bir həqiqət birdən üzə çıxa bilər. Qorunan bir ürək birdən danışmağa başlaya bilər. Beləliklə, əgər hər şey yavaş hiss olunubsa, yavaş qalacağını düşünmə. Əgər hər şey uzaq hiss olunubsa, həmişə uzaq qalacağını düşünmə. Ən böyük dəyişikliklərin bəziləri uzun, sakit mövsümlərdən sonra gəlir. Ən güclü həqiqətlərin bəziləri uzun sükutdan sonra ortaya çıxır. Buna görə indi sənin işin ümidi itirmək deyil, sənin işin hazır qalmaqdır. Açıq qal, müdrik qal. Gizli olanın nəhayət görünən halına gəldiyi anı tanıya biləcək qədər aydın qal. Onun ətrafında xarici təsirlər də var və bu təsirlərin hamısı kömək etmir. Bəzi səslər onu böyüməyə doğru itələyir, digərləri onu rahatlığa geri çəkir. Bəzi vəziyyətlər onu daha dərindən düşünməyə məcbur edir, digərləri onu önəmli olanı qaçınmağa davam etməyə cəlb edir. Buna görə onun enerjisi qeyri-bərabər hiss oluna bilər. Bəzi günlər özünü güclü hiss edir, digər günlər əmin deyil. Bəzi anlarda nə etməli olduğunu dəqiq bilir, sonra qorxu qayıdır, köhnə yaralar oyanır və tərəddüd yenidən idarəni ələ keçirir. Amma tərəddüdü hissizlik kimi qəbul etmə. Tez-tez tərəddüd, çox hiss etmək və hələ onu necə cəsarətlə daşıyacağını bilməməkdən gəlir. O zəifliyi ilə mübarizə aparır, dəyişikliyi ilə mübarizə aparır. Həqiqət nəhayət danışıldıqdan sonra nə baş verəcəyi sualı ilə mübarizə aparır. Bu qorxu həqiqidir, amma həmişəlik həqiqətdən güclü deyil. Ergeç həqiqət qorxudan daha bərkdən böyüyür. Bu indi onun içində qurulan dönüş nöqtəsidir və o nöqtə çatanda şeylər onu belə heyrətə salacaq şəkildə hərəkət etməyə başlaya bilər. Əvvəlcə kiçik işarələri görə bilərsən. Tonunda dəyişiklik, daha dərin bir səmimiyyət, cavab vermə tərzində dəyişiklik, daha yumşaq enerji, daha güclü varlıq. Bu kiçik şeylərə diqqət yetir. Böyümə nadirən mükəmməl gəlir. Çox vaxt fərsiz, yavaş və parçalar halında gəlir. Amma hərəkət yenə də hərəkətdir. Və yalnız mükəmməlliklə mühakimə etsən, açıq şəkildə baş verən möcüzəni gözdən qaçıra bilərsən. Eyni zamanda sənin içində önəmli bir şey baş verir. Bu mövsüm təkcə onu formalaşdırmır, səni də formalaşdırır. Ürəyini bağlamadan öz dincliyini necə saxlayacağını öyrənirsən. Xarici dünyadan davamlı əminlik dilənməyə əvəzinə öz daxili biliyinə necə güvənəcəyini öyrənirsən. Şərait tez cavablar verməyəndə necə mərkəzdə qalacağını öyrənirsən. Bu dərslər önəmlidir. Çünki bu bağın növbəti mərhələsi hər iki tərəfdən yetkinlik tələb edəcək. Mükəmməllik yox, yetkinlik. Müdafiə etmək üçün tələsmədən dinləmə bacarığı. Hər qorxunu fakta çevirmədən dürüst danışma bacarığı. Dayanmaq, anlamaq və qayğı ilə cavab vermə bacarığı. Köhnə davranış modelləri əvəzinə həqiqəti seçmə bacarığı.
Bəlkə bir il əvvəl bu vəziyyət səni indi olduğundan daha çox sarsılardı. Bəlkə qeyri-müəyyənliyin emosiyalarını daha sürətli idarə etməsinə icazə verərdin. Amma sən artıq eyni insan deyilsən. Həyat səni genişləndirdi. Gecikmələr səni gücləndirdi. Məyusluq sənə dözümlülüyü öyrətdi. Hər çətin mövsüm sənə nəsə verdi. Heç biri boşa getmədi. Səni emosional sabitliyin ən böyük hədiyyələrindən biri olduğu bu cür bir an üçün hazırladı. Beləliklə, böyüməni az qiymətləndirmə. Yalnız hələ aydın olmayana fokuslanma. Bütün bunların ortasında kim olduğunu fərq et. Ürəyinin indi nə qədər daha güclü olduğunu fərq et. Bu güc növbəti fəsil açılmağa başlayanda önəmli olacaq. Növbəti fəsil mükəmməl bir etiraf və ya dramatik bir səhnə ilə başlamaya bilər. Sakitcə dürüst bir mesaj vasitəsilə, daha dərin bir söhbət vasitəsilə, sükutun nəhayət həqiqətdən daha ağır hiss olunduğu bir an vasitəsilə başlaya bilər. Mükəmməllik gözləmə, səmimiyyət gözlə. İnsani emosiya gözlə. Biraz fərsizlik gözlə. Əvvəlcə yavaş-yavaş üzə çıxa biləcək həqiqət parçaları gözlə. Bəzən insanlar ürəklərini bir anda tam açmazdan əvvəl kiçik addımlarla üzə çıxarır. Bəzən dəyişikliyin ilk işarəsi sadəcə hiss etdiyindən qaçmağı dayandırmasıdır və bu hələ də güclüdür. Əgər o an gəlsə, yalnız sözləri dinləmə, arxasındakı enerjini dinlə. Səyi fərq et, dəyişikliyi fərq et. Bir zamanlar qorxunun hakim olduğu yerdə dürüstlüyün böyüməyə çalışıb-çalışmadığını fərq et. Bu önəmlidir, çünki əsl dəyişiklik çox vaxt insanların təsəvvür etdiyindən daha yumşaq görünür. Həmişə böyük nitqlərlə gəlmir. Bəzən titrəyən bir dürüstlüklə, qüsurlu bir cəsarətlə, kiminsə uzun müddət bildiyi bir şeyi nəhayət etiraf etməsi ilə gəlir. Bu, hər şeyi dəyişdirmək üçün kifayət ola bilər. Beləliklə, sakit qal, müdrik qal. Köhnə qorxunun sənə yeni həqiqəti gözdən qaçırtmasına icazə vermə. Bu hekayə hələ inkişaf edir və hələ öz yerinə oturan hissələr var. Elə indi belə, heç nə əmin görünmədiyi halda nəsə daha aydın olur. Nəsə gizli dünyadan görünən dünyaya keçməyə hazırlaşır. Və bu baş verəndə sənin sabitliyin bu anı panika ilə yox, müdrikliklə qarşılamağına kömək edəcək. Bu bağın son vaxtlar daha ağır hiss olunmasının bir səbəbi var. İntuisiyanın daha aktiv olmasının bir səbəbi var. Müəyyən düşüncələrin, xatirələrin və emosiyaların ən gözləmədiyin anda qayıtmağa davam etməsinin bir səbəbi var. Bu mövsümün təsadüfi olmadığı üçündür. Hər ikinizdən köhnə vərdişlərdən kənara böyüməsini istəyir. Hər ikinizdən daha yaxşı bir yol seçməsini istəyir. Qorxu sürətli reaksiyalar istəyir. Müdriklik aydın görmək istəyir. Qorxu deyir, qaç. Fərz et, bağlan. Nə bahasına olursa olsun, özünü qoru. Müdriklik deyir, gözlə, müşahidə et, torpaqlı qal. Həqiqətin özünü göstərməsinə icazə ver. Bu fərq indi hər zamankindən daha önəmlidir. Çünki baş verən yalnız romantika haqqında deyil, sağalma haqqındadır, özünü dərk etmə haqqındadır. Nəhayət, bitməmiş qalan şeylə üzləşmək haqqındadır. Bu bağın ətrafındakı təzyiq onu məhv etmək üçün burada deyil. Bu təzyiq davam etməyə kifayət qədər güclü olanı və artıq gizli qalmalı olmayanı üzə çıxarır. Buna görə bu mərhələ bu qədər intensiv hiss olunur. Buna görə emosiyalar səthə bu qədər yaxın hiss olunur. Buna görə kiçik anlar belə mənalı hiss ola bilər. Bütün bunların altında böyümə baş verir. Onun içində böyümə, sənin içində böyümə, bağın özündə böyümə. Və böyümə baş verərkən nadirən səliqəli hiss olunur. Çox vaxt aydın olmazdan əvvəl çaşqın hiss olunur. Amma aydınlıq addım-addım, seçim-seçim, dürüst an-an yaxınlaşır. Bunu ürəyinə yaxın saxla, xüsusilə yorğun hiss edirsənsə. Çünki hekayə hələ son səhifəsinə çatmayıb. Sonra nə baş verəcəyi seçimlərdən asılı olacaq. Onun seçimlərindən, sənin seçimlərindən. Gizlənməyi dayandırma istəyindən. Fərz etmək əvəzinə danışma istəyindən. Həqiqəti qorxu əvəzinə açıqlıqla qarşılama istəyindən. O, öz daha dərin həqiqətinin altında yaşamağa davam edib etməyəcəyinə, yoxsa nəhayət onunla görüşmək üçün ayağa qalxıb qalxmayacağına qərar verməli olduğu bir nöqtəyə yaxınlaşır. Sən isə qorxunun dincliyini idarə etməsinə icazə verib verməyəcəyinə, yoxsa müdrikliyin cavabını idarə etməsinə icazə verib verməyəcəyinə qərar verməli olduğun bir nöqtəyə yaxınlaşırsan.
Buna görə bu an bu qədər önəmlidir. Bu təkcə onun hiss etdiyi haqqında deyil, bu proses vasitəsilə hər ikinizin kim olduğunuz haqqındadır. Güclü bağlar asan mövsümlərdə sübut olunmur. Qeyri-müəyyən olanlarda üzə çıxır. Aydınlıq gecikəndə formalaşır. Emosiyalar mürəkkəb olduqda sınanır. Və əgər həqiqidirlərsə, yol çətinləşdiyi üçün qırılmırlar. Həqiqət vasitəsilə dərinləşirlər. Böyümə vasitəsilə güclənirlər. Dürüstlük vasitəsilə daha sağlam olurlar. Beləliklə, əgər həqiqətən mənalı bir şeyin baş verib vermədiyini soruşursansa, cavab bəlidir. Mənalı bir şey baş verir. Dərin bir şey dəyişir. Köhnə sükut zəifləyir. Köhnə müqavimət gücünü itirir. Köhnə çaşqınlıq çatlamağa başlayır. Və bu açılış vasitəsilə tezliklə daha həqiqi bir şey ortaya çıxa bilər. Bununla qal. Dincliyinə tutun. Ürəyini sərtləşdirmədən qoru. Çünki bu hekayədə növbəti addım düşündüyündən daha tez gələ bilər. Və o gələndə onu aydın gözlərlə və sabit bir ruhla qarşılamaq istəyəcəksən. Beləliklə, irəli getdikcə bunu xatırla. Onun üzləşdiyi mübarizə əbədi davam etməyəcək. Çaşqınlıq əbədi davam etməyəcək. Gözləmə əbədi davam etməyəcək. Hər mövsüm dəyişir. Hər dərs vaxtında öz mənasını üzə çıxarır. Və bu necə açılırsa açılsın, sən artıq bu yolçuluq başlayanda olduğundan daha güclü, daha müdrik və daha hazırsan. Bu önəmlidir. Bu fəslin boş avrı olmadığı deməkdir. Bu hazırlıq olub, bu ürəyini cilalayır. Bu sənə həqiqətdə dayanmağı, dincliyi dəyərləndirməyi və tam görünməzdən əvvəl belə həqiqi olana güvənməyi öyrədib. Sənin insanın da öyrənir. Yavaş-yavaş, bəli, qüsurlu şəkildə, bəli, amma yenə də öyrənir. Onun içində böyüyən şuur kiçik deyil. Onun içində qurulan təzyiq mənasız deyil. Bir yerə aparır. Onu artıq həmişəlik təxirə salına bilməyəcək bir seçimə doğru itələyir. Və əgər bura qədər gəlmisənsə, bunu sabit qalmaq üçün bir xatırlatma kimi qəbul et. Soyuq yox, qopmuş yox, sadəcə sabit. Qorxunun sakitləşməsinə icazə ver. Müdrikliyin daha bərkdən danışmasına icazə ver. Səbrin öz işini görməsinə icazə ver. Çünki ən önəmli cavabların bəziləri hər şey hərəkətsiz göründüyü zaman gəlir. Və ən önəmli dəyişikliklərin bəziləri dünya onları görə bilməzdən çox əvvəl başlayır. Hekayə hələ hərəkət edir, həqiqət hələ qalxır və növbəti fəsil göründüyündən daha yaxındır.